desəm cümlə alınırdı. Aviakassa, aviakassa. Bura var da bizdə köhnə binalar oxşuyub. O belə Qvardiyan binası vardı mikrorayonda. Eləçiləri. Pallasa 4 pallasa yol gəlişdi. Yollar çox qəribədir. Maraqlıdır. Yol boyu və beləsinə stolbalarla qoyulub. Şəhər təmiz şəhərdir. Paytaxt da bəlkə də ona görə indi əksəri də belə papaqda olur bunların. Yəni bunlar deyəndə biraz pis gəlməsin. Sol balası için deyəcəm. Və belə abidələri var, özlərinə məxsus tikilirliyi bu. Впереди камера на полосу. Впереди камера контроля перекрестка. Sürücü müəllifi bunlarına görə Прямо istəmir 4 görsənsin. километра. Görsənmə başlayır 6 ildən də. Bu bağın muzeylərdir. Nədir bura? Nədir? Girirsən o qapıdan, belə bir ki, həyət evi kimi belə otaqlar, zatlar, girirsən otaqlara da. Axşama uçuş var, dala qaya. Bunlar necə gəldi? Akşam bileti şeyliyi. Kurs olan yer Avtomak'ta. Himçiska, Akvatiska. Əksər yazıların hamısı rus və özbək dilindədir. Özbək dilində çox qəşəng başa düşülür. Məktəb bazarı, sonra yazıb məktəb bazarı, məktəb bazarı. Kondisionerlər verir. Binaların yaşı əməlli başlı var. Baxmayaraq ki, paytaxtdır. Bəzi infrastrukturda təzədir, bəzi aviakassa, Qumma xanımın Впереди камера на полосу. karbon, Впереди zapravkaları камера var. на разметку. Onların mühüm yəqin şey nələrdir? Sürüşmək üçün, lыжный катание. O üçündür. Bura B7, nömrə 1, nömrə nədirsə. Medikal sentr əsas. Boydadır, Dorixana, yəni aptek. Dorixana aptek deməkdir. Bu da əsas xəstəxana. Həm universitetdir burada, tibb universiteti kimi, həm də xəstəxana kimi fəaliyyət göstərən binanın bağlarıdır. Yaşıllığa söhbət yoxdur, amma infrastruktur elə də yəni modern deyil. Bu şeydir də, dolmalıq yarpaq istəyirsən, amma birini dərsən. Bunun birini dərsən, var, getdin. 2 il. Bir də bir yarpağı alsan 2029'da. Gör nə qədərdir, bura bax. Bura bax, arısan. İşçi var, əməlli başlı. Neçə dərəcə olar? Dərəcə göstərir, görsən. Maşında göstərir. Maşında deyəcək. Amma burada kvass içilir var. Kvassların içilərdə o qasitləri deyil. Yox, gəl. Düşmək olmaz. Özüm hərəkət elədiyimiz maşın qara plyonki. Amma belə qabiliyyətlə görürsənmi? Nömrələri də maraqlıdır. Nədir? 116 Xırdalına gedir. Alçak teyze. Bura Güyas'tan geldiğimiz yolların içerisinde nispeten daha çok sıkı müşahede olunan yoldur. Politsa Furkata gecesi. Gedirik biz Respublikansı xəstəxanaya doğru. Yani bizim Respublikansı. Bir aktiyer Semaşka xəstəxanası olmuşdur. Respublika klinik xəstəxanasına doğru gedirik. Küçələr yenə geniş olanlarla sadəcə burada problem nədir? Sürürsən maşını, risk ayırırsan ki, dönmə palasasındasın. Yəni qabaqcadan xəbərdarlıq olunan bir versiyalar yox. Aksu, ailəvi restoran. Böylece ailəvi oyun, bağlı restoran. Hələ ki, yeməkləri yeməmişik. Amma bilirəm ki, samsası məşhurdur buranın. Əkil söhbət eləmək istədim. Özbek yolu. Özbək yolu. Bizim kimi qaynadıb gətirib qabağımıza qoyuyor. Şöhrənki maşınlar. Bunlar gətirib qabağımıza qoyub qaynadırlar. Karzinka. Turan Media.
mərkəzində qaldığımız bir yaxşı kadrlar burada. Burada Daşkəndəki məscid. Xüftan saatların, yəqin ki ibadət vaxtının saatlarını yazıblar bax. Peşin, şon, asir, gündüz. İbadət vaxtlarını qeyd ediblər. Bura Salam, yaxşılıqdır. kolay çok. Bura Tarnov restoranlar şəbəkəsi olan küçəli. Bizim qaldığımız bina. Bu da aptek Dorik sana. Soy tomçi somsa. Somsa Tüşler çok. Pakistan, Özbekistan ticaret merkezi. Ticaret merkezi. Afghanistan, Azerbaycan. Azerbaycan. Ha, Selam aleyküm. aleykümselam, aleykümselam. Pakistan, Pakistan. Ha, Pakistan bizim kardeşimizdir. Allah senden razı olsun. Var olsun. Neyse, böğürden de biri qayda deyir ki, dostuzu göster diyeyim kimsən. Hə? Afganistan nə idi? Səhər vaxtı yəqin gördü bura. Yeriyə bilmirsən. Deyir Afganistan. Ha, ola bilər. İçərdə çöl nədir? Soy restoranı. Böyle qəribə dizayn. İşi saxlayıb gəldim Ağustas'da. Bu buranın en güzel restoranından biridir. Soy milli tohumlar. Buna göre burada neler var? Qiymətlere baxaq. 13 cümlə yumurta yiyən olur deyir. Köfte, salat, Daşkənd salatı. Pomidor brınzi, salat greçki, salat aguraç. Supsu, Ekadilyan, Fuksi boş, Çiçeviste sup, Boranı supu, Mampar, Salyanka mesne, Gribnoy sup. Gribnoy sup, Fuksi. Soğuşarak böyle Fuksi geliyor. Kavurma, Sumboro, Gampman, Turini. Sokoro nədir? Bax, Sokoro nədirsə yaxşı yoxşuyur. 70 bin nə qədər eləyir? 70 bin nə qədər eləyir? 100 bin. 50 min 7 manatdır. Başış 10 manat. Dirən ürəklə axtarım da. Burası adam görür, qorxur. 51 minə bir dənə ilk ödənin şeyi verib götürmək olar. Burada su yiyirsən. Sonra burada nə var? Dolma. O. Qismətə bax, bırak bir də. Dolma. Kurtoba. 5 parmaq nədir? 5 parmaq bunların bir də Qazaxıstan milli yeməyidir. Nə var içərisində? Adam əti var. At ətidir. Prosta at ətinin cürbəcür formalardadır. Doğranmış, ruleti, zadıdır. Çox bomba bir şeydir. At əti, prosta var. Yəni dadına baxsan, peşman olmarsan. Yo, yaxşıdır. Cigər qovurma. Baranina noşki. Qoyun. Onda biz belə eləyək də. Gəlin belə bir şey görək. Kazan kebabının əvəzinə
Dolmaya bir dənə baxın, böyle dolma. Ay dolma. Kampan, sumboro. Sen kebabların dadına bak. Kebabı ne edirəm? Kebabı Hikmət pişirir də qovuda. Dimlama. Sazan jarini, kasib, bestragon, dolma. Dulma da dolma da yəqin ki. Hə? Dulma da var. Tulma da var. Bir de var bulma. Tozun kenar. Gelsin sipariş verin. Bu bunların dolması. Niye göre ne? Ulan yemişlerdi görünen buydu. Şirin diyoruz. Şimdi çıkalım. Keju. Kap. Kap gigantus kista. Yəqin ki bu simskadır. Bu nədir? Motal pendiri. Motal pendirin kurudulmuşu. Kurudurlar da bana öyle. Bu neyini sen? Bunların yani bu koyuyorlar. Motal pendirin tadı gəlir. Bunlarda bir şey kötü şey. O vitamin. Adı şeydi, biyogurut. Adı bir biyoguruttur. Biyogurut. Bunun başka versiyası da var. Ha, cadamın götürüyor biraz. 14.000 ilkin ödənişlə Qobuda evlər simit qablar. 100 gram tuzlanğan pista simitski solenye saltet. Aa, biz o kadar fiyatlı. Yetin bu ucuz diye buna da bak. $19.900 manata Melisa Park'ta evler. 30-40 minə pastet neçiyə. Qiymətlər başa düşə bilmirəm nə dərəcədə şeydir, amma rəqəmlər çox böyük. Deməli, Korzinka buranın ən məşhur marketlərindən biri olan Korzinka'dan alver elədik. Alma almışsan? Alma alıb, şəftali alıb, nə bilim, logotipli paket. Burada da paket satıyor. Semitska 365 gün. Karaçı Semitska 147.025 manat. Elə bil 3 dənə Semitska, bir dənə şaftalı, bir dənə yemiş 147.000. Özdə altdan yazır ki, plastik karta şəxsi göndərib. İndi 147.000-də 20 manat deməkdir. 20 manat içində beni də bahalıdır.